Gürcüstan Əhli Beyt Cəmiyyətinin tələbələri əza saxlayıblar. Fevralın 11-i Gürcüstan Əhli Beyt Cəmiyyətinin təşkilatçılığı ilə Əhli Beyt Cəmiyyətinin Hüseyniyəsində Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin əziz qızı, iki dünya xanımlar xanımı Həzrəti Fatimə Zəhra salamullah əleyhanın şəhadəti münasibəti ilə cəmiyyətdə dərs alan tələbələr əza məclisi qeyd ediblər. Tələbələrin aparıcılığı, çıxışı və iştirakı ilə baş tutan məclis ilk öncə müqəddəs Qurani Kərimin tilavəti ilə başlayıb. Müəllimlərin də iştirakı ilə keçirilən əza məclisində tələbələr Həzrəti Zəhra salamullah əleyhanın şəninə şeirlər, hədis və çıxışlar ediblər. Sonda məclis fərəz duasının oxunması ilə yekunlaşıb. Azər Məmmədov, Mirağa Hüseynov, İslam Media TV.